Ölkədə sığorta sayəsində yeni qanun qəbul olunacaq. Aqrar sığorta haqqında qanun bu sayda mövcud problemlərin həllinə istiqamətlənib. Bununla bağlı Azərbaycan Dövlət Aqrar Universitetində Azərbaycanda aqrar sığortanın tətbiqi problemlər və imkanlar mövzusunda təşkil edilən Respublika Elmi Praktiki Konferansında geniş müzakirələr aparılıb. Aqrar sahənin riskli, təbii amillərlə bağlı olduğunu və qeyri-neft sektorunda önəmli yer tutduğunu nəzərə alsaq, aqrar sektorda sığortanın vacibliyi aydın olar. Dünya ölkələrində yığılan sığorta haqqı ümumi daxili məhsulun 5-6% olduğu halda bizim respublikamızda hələ bu 1%-ə gəlib çatmayıbdır. Kənd təsərrüfatını götürsək isə ümumiyyətlə milli iqtisadiyyatımızın digər sahələrə nisbətən çox geri qalıb. Çünki yığılan sığorta haqqının tərkibində cəmi 0.4% kənd təsərrüfatından yığılan sığorta haqqı təşkil edir. Amma kənd təsərrüfatının ümumi daxili məhsulda payı bildiyimiz kimi 5-6%-dən çoxdur. Mütəxəssislər bildirirlər ki, hazırda bu sahə inkişaf mərhələsindədir. Ölkədə sığorta qanunvericiliyi bazasının təkmilləşdirilməsinə, fermerlərin maarifləndirilməsi, sığorta şirkətlərinin bu işdə marağının artırılmasına ehtiyacı var. Sığorta bazarının inkişafı sırf o məhsulları, sığorta xidmətlərini təklif edən peşəkarlığından, mütəxəssisin peşəkarlığından, onun bilik və bacarıqlarından asılıdır. Sığorta mədəniyyətinin inkişafının yolu məhz bu yoldan gedir. Kənd təsərrüfatı məhsullarının istehsalına və imalına dair strateji yol xəritəsində aqrar sığortanın inkişaf etdirilməsi prioritetinin icrası ilə bağlı Maliyyə Bazarlarına Nəzarət Palatası, Kənd Təsərrüfatı Maliyyə və İqtisadiyyat Nazirlikləri ilə birgə işçi qrupu yaradıblar. İşçi qrup müxtəlif ölkələrin sığorta sahəsində təcrübələrini öyrənib, ölkənin mövcud imkanlarını araşdırıb. Xüsusilə fiaskoya uğrayan kənd təsərrüfatı sığorta sistemlərinin mexanizmləri öyrənilib. Azərbaycan üçün məqbul hesab edilən model seçilmiş işçi qrup tərəfindən və həmin model Azərbaycan Türkiyə Cümhuriyyətinin Tarsim modeli üzərindən formalaşdırılmışdır və həmin modeldən irəli gələrək qanun layihəsi, aqrar sığorta haqqında qanun layihəsi hazırlanıb, aidiyyatlı qurumlara razılaşdırılmaqla aidiyyatlı üzrə təqdim olunmuşdur. Hal-hazırda Maliyyə Bazarı Nəzarət Palatası bu istiqamətdə öz işlərini davam elətdirir. Artıq 3 ilə yaxındır ki, Azərbaycan Türkiyə ilə Tarsim sisteminin qurulması üzərində birgə iş aparır. İlk zamanlarda olduqca düşük üretim olsa da, şimdi Türkiyədəki sistem Avropada 3-cü büyük, dünyada da 9-cu büyük sistem prim üretimi açısından. Burada önemli olan unsur devlet desteğinin olması. Devlet üreticiler adına primin bir bölümünü, %50'si, ortalama %50'sini devlet karşılıyor. Geri kalanı ise üreticiler ödeyerek kendilerini bu risklere karşı, doğal afetlere karşı korumuş oluyorlar. Aqrar sığorta haqqında yeni qanun layihəsi Milli Məclisə göndərilib. Sənədin tətbiqi nəinki sığorta sahəsində, həmçinin təsərrüfatların rentabilliyini artıracağı gözlənilir. Aqrar sığortanın tətbiq edilməsi ümumiyyətlə kənd təsərrüfatının inkişafıyla yanaşı kənd təsərrüfatı sektorunda kredit bazarının da inkişaf etməsinə böyük təkan verə bilər. Belə ki, bugün hazırda həm Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən, həmçinin bir sonra digər dövlət qurumları tərəfindən fermer təsərrüfatlarına müxtəlif güzəşli kreditlər verir. Bu kreditlərin verilməsinin həcminin artmasına baxmayaraq, problemli kreditlərin də sayı kifayət qədər yüksəkdir. Bir sıra fermerlərin ödəmə ilə bağlı problemlərin yaranması məhz təbiət hadisələrlə də əlaqələndirilir. Kətçi, fermer əlində olan vəsaiti xərcləyir hər hansı bir məhsulun yetişdirilməsinə və nəzərə tutulmayan, heç kim təbiət hadisəsindən sorğulanmayıb, bir bədbəxt hadisə baş verir və məhsul əldən gedir. Bu qalır pis vəziyyətdə. Yəni ki, növbəti il üçün hər hansı bitkinin əkilməsi, toxum alınması üçün məsələ olmur. Və gözləntilərimiz çoxdur ki, bəli, bu sahədə yeniliklər olacaq. O da bizə böyük ürək verir və bizə həvəs verir ki, biz daha ürəklə işləyək, çalışaq. Azərbaycan Dövlət Aqrar Universitetində təşkil edilən Azərbaycanda aqrar sığortanın tətbiqi, problemlər və imkanlar adlı konfrans çərçivəsində səslənən bu fikirlərlə yanaşı, aqrar sektorda önəmli məsələlərlə bağlı müxtəlif məruzələr də dinlənilib. Jale Qurbanova, Ceyhun Elbrusoğlu, Gəncə.